Biri mənə çox əziyyət verdi, sonra namaz qıldı, dinə gəldi. O bağışlandı mı? Mənim ahım var, bağışlanmağını istəmirəm. Bax, belə bir sualdır hacı. Belə bir biraz bağışlanmamağını istəməzdim belə olsun. Bəli. Yəni bu şəkildə olmamalıyıq. Yəni Allaha bir əlimizi qaldırmalıyıq ya Rəbbəl aləmin. Onu da bağışla, bir də o səhvləri etməsin. Bu yöndə Allahla danışsaq nə yaxşı olar. Yəni o da bir insandır. Allahın hədisdə var, təxəlləqu bi əxlaqillah. Allahın əxlaqı ilə əxlaqlanın. Görün, Rəbbimiz bir ömür günah eləyən necə hidayət edir. Məsələn, günlərlə səhv eləyəni, xəta eləyəni necə əlindən tutur, necə çəkir öz yanına. Məsələn, Fuzeyl ibn Əyyaz olub tarixdə, insanlara zülm eləyən, əlindən gələn pisliyi eləyən. Allah ona bir dənə ayəni eşitdirdi. Ələm yəni lillədinə amənən təxşə qulubuhum. Deyir, vaxtı çatmadı mı ki, qəlblərinizdə bir xuşu yaransın? Vaxt çatmadı mı ki, Allaha tərəf dönüş eləyəsiniz? Vaxt çatmadı mı ki, Allahla ünsiyyət qurasınız? Bir dənə ayə ilə hidayət oldu. İndi o ayəni ona nəsib eləyən, onu eşitdirən kimdir? Quranda bir ayə var, deyir, Allah sizdə bir xeyir görsəydi, ləsmə'ahum, eşitdirərdi sizə. Onu kim eşitdirdi? Onu Allah eşitdirdi. O qədər pisliyi, yəni Allah neynədir? Gətirdi, sonunda hidayət elədi. Biz də bu yöndə olmalıyıq. İlahi, onu hidayət elə, səhvini anlasın, səhvini başa düşsün. Mənə etdiyi pisliyi başqasına etməsin. Ruhumuzu bu cürlə tərbiyə eləməyimiz məqsədə uyğundur.